Necəsiz ha Ceyran xanım? Belə də şükür Allaha, Allahın köməyi ilə yaxşı idim. Təsadüfən yıxıldım, ayağım işte, evdə yıxıldım. Yenə Allah Taala qorudu məni ki, bir belə dəhşətli bir sınıq olmadı da, sınıq olmadı. Amma sizin o iniltili səsinizlə məni yığmağınız məni çox qorxutdu. Mən axı belə yıxılmış, gecə yıxıldım, səhərə kimi yatmamışdım. Səhər durdum ki, yəni ki, bu boyda bilirəm ki, indi sağ olun, məni unutmamışsınız. Mənim ad günümü təbrik eləmək üçün, bayramı təbrik eləmək üçün zəhmət çəkmişsiniz. Ona görə qarşıladınız da məni, qabaqladınız məni. Bugün Ceyran xanım Haşimovanın doğum günüdür. Çox sağ olun, minnətdarım. Sizə Allahdan uzun ömür, can sağlığı arzulayıram. Çox sağ olun, minnətdarım. Siz elə bir insansınız ki, siz tarix yazmışsınız. Yəni, tarix yazan insanlar heç bir zaman nə qocalmaz, nə ölməz. Odur ki, siz ölməzliyinizi xalqın gözündə artıq qazanmışsınız. Çox sağ olun, minnətdarım.